Dünyanın ən kasıb ölkəsi olan Burundinin əhalisi 10 milyon, əhalisinin orta ömür müddəti isə 50 ildir. İnsanlar o qədər yoxsulluq içində yaşayırlar ki, 2016-cı ildə aparılan araşdırmaya görə dünyanın ən bədbəxt ölkəsi kimi tanınır. Ölkədə ortalama illik maaş 130-150 manatdır. Burundi Afrikanın şərqində yerləşən kiçik bir ölkədir. Terror və ölüm xəbərləri ilə hər zaman gündəmdə olan Burundi ölkə daxilində ciddi problemlər yaşayıb. Burundi vətəndaş müharibəsi Hutu və Tusi adlı iki qəbili arasındakı fikir ayrılıqlarından ibarətdir. 1993-cü ildə başlamış və 2005-ci ilə qədər davam etmişdir. Prezident seçkilərindən razı qalmayan vətəndaşlar üzbatından 2005-ci ildə 300 min insan həyatını itirdi və Afrikanın ən təhlükəli ölkələri siyahısında ikinci yeri tutdu. Hökumət vətəndaş müharibəsi zamanı etdiyi hərəkətlərə görə bütün dünyada insan haqları müdafiəçiləri tərəfindən soyqırımda ittiham olunur. Hökumətə qarşı 1000 adamın işgəncələrə məruz qalaraq öldürüldüyü, qadınların zorlanaraq ölmə buraxıldığına dair işlər qaldırılıb. Burundiyə getməyi düşünsəniz belə, bir çox hökumət tərəfindən hazırlanan xəbərdarlıq mətnləri ilə qarşılaşa bilərsiniz. Bu mətnlər ərazidəki cinayətləri, terror fəaliyyətini və təhlükələri təsvir edir və səyahət etməyin sizi ciddi təhlükə ilə üz-üzə qoyacağını xatırladır. Ancaq bu riskləri götürə bilərsiniz. Burundinin möhtəşəm təbii gözəlliklərlə tanış ola və dünyanın ən kasıb ölkəsindəki həyatı yaxından araşdıra bilərsiniz. Ölkədə demək olar ki, yanacaq yoxdur. Yollarda avtomobil və nəqliyyat olmadığından market yaratmaq məqsədi ilə insan həyatının asfalta daşındığını görmək mümkündür. Vətəndaş müharibəsindən əvvəl Burundiyə turist gələndə yerli sakinlər turist qarşılamaq üçün bratva rəqsi edirdilər. Amma artıq belə olmasa da öz içərilərində davamlı olaraq mahnı oxumaqlarına və rəqs etdiklərinə şahid olmaq mümkündür. Xoşbəxt görünsələr də, burada insanlar hər gün həyatda qalmaq üçün mübarizə aparır. Küçədə ayaq yalın gəzmək, hətta plastik butulkalardan sapını çəkib ayaqqabı kimi istifadə etmək ölkədə çox yayğındır. Hər 5 uşaqdan biri 5 yaşına çatmadan təbii səbəblərdən dünyasını dəyişir. Çünki doğuşların çoxu evdə steril olmayan şəraitdə və ya mütəxəssis olmadan həyata keçirilir və Burundidə hər həkimə düz 35 min xəstə düşür. Maraqlısı budur ki, Burundidə xalq xəstəxanaya gedə bilmədiyi üçün Xristiyan ruhanilər tərəfindən böyük möcüzəvi müalicə ayinləri keçirir. Bəzən küçələrdə edilən kütləvi dua mərasimlərində şahidi olmaq mümkündür. Burundilər Kiringa adlı ruha inanırlar. Ölkənin əksəriyyəti Xristiyan olsa da, ölkədə ruhlara inananlar da, sitayiş edənlər də həddindən artıq çoxdur. Burundilər bu ruhun mərhum əzdadlarının lideri olduğuna inanır və bu ruha minnətdarlıqlarını bildirmək və məhsul yığımı vaxtı qeyd etmək üçün Kubandıva festivalını hazırlayırlar. Bu dini bayram zamanı gənclər bütün bədənini rəngləyir və ənənəvi mahnılar oxuyub rəqs edirlər. Bu videoda bacardığım qədər dünyanın ən təhlükəli ölkələrindən biri olan Burundini tanıtmaq istədim. Deyəsən, dünyanın içməli su ehtiyatlarının 17%-nə sahib olan Burundini 10 illiklər sonra su müharibələrinin ortasında görəcəyik. Vaxt ayırdığınız üçün təşəkkür edirəm. Kanala abunə olub dəstək ola bilərsiniz.